Sual cevap oyununa hazırsınız. Ele ise karşılayın. Cemaat ne değil. Birleşin aparıcısı Ağa Nabirov. Salam hanımlar ve cenablar. Eğer siz İctimai Televizyonu izliyorsunuzsə kanalı değişmeyin. Çünkü heyecan istiyorsunuz burada. Rəqabət istiyorsunuz burada. En maraqlı məqamlar ve təbəssüm burada. Cemaat ne deyir verilişi? İctimai Televizyonu efimdə başlayırıq. Dünyaca məşhur Family Feud layihəsi var. Onun milli versiyası da cemaat ne deyir? Ve burada iştirak eden komandalar, çekiliş komandası her biri koronavirus testinden geçip cevap ise negatifdir. Biz de buna sevinirik. Bu sevincin sonu tabii ki finalla bitecek. Hansı komanda finala gelecek? Bunu bilmek için ise sona kadar bizi izleyin. Biz iki komandanı görürük. Bu Bakı kəndləri komandası da bravo. Çox sevirəm Bakının kəndlərini və şəhər uşaqları komandası. Şəhər uşaqları Aydın, xoş gördük Aydın. Necəsiz? Xoş gördük, təşəkkür edirəm, yaxşı. Yaxşı görünürsüz. Təbii ki, hər zaman. Əsl şəhər uşağısınız. Yəni image, saç falan. Baxdım kənardan keçəndə gördüm dedim mən də saçımı belə eləyəcəm. Aydın oxşadacağam özümü. Oxşuyuram. Olar, oxşuyursunuz da belə baxanda. Oxşuyuram Xumar xan. Dördüm. Mən zarafat yedim sizə. deməli Aydın, zəhmət olmasa bizi komandanızla tanış edin. Tanış edim. Komandamızın ilk üzü Xumar xanındır. Özü rəssamdır. Gözəl əl qabiliyyəti var. Yəni hamısı seçmə insanlardır. Hər hansının bir əl qabiliyyətləri var. Özünüzü seçmişsiniz? Asobu seçmişəm. Bunun için ne kadar vaxt... Nedense mənə ne gəlir ki, onlar sizi seçib gətirir. Mənim öz əsas istatımı deyəcəklər axırda. Onda görə siz mən seçmişəm. Nəyinə görə seçmişsiniz? Hansı obrazlara görə seçmişsiniz? Ümumi ortaq cəhət əsasən bunların hamısı yumoristik deyib gülən özüm kimi əyləncə sevən insanlardır. Əsas ona fikir vermişəm. Sonrasında hər əsrin öz dünya görüşü... Sizi birləşdirən, bax bu komandanın şəhər uşaqlarını birləşdirən nədir? Birləşdirən deyərdim ki, bir, bunların hər biri mənim pasiyentlərimdir, belə deyim, mən özüm doktoram. Aa, doktor! Oradan birləşdirir. Bravo. Nə həkimi siz? Diş üzrə, diş həkimi. Diş həkimi. Buyurun, zəhmət olmasa komandanızla bizi tanışın, ancaq özünüzdən danışırsınız. Aydın bəy, belə olmaz da. Belə gəldi. Buyurun, təqdim edin komandanı. İkinci üzümüz, deməli, Aybəniz xanımdır. Gözəl əl qabiliyyəti var, heykəl təraşdır. Və rəqs etməyi çox sevir. Gözəl rəqs oynamağı var. Aybəniz xanım sizə pis edəcə baxırdı. Bax, birdən pis təqdim edəyərsən. O var idi. Digər bizim gözəl xanım. Digər xanımımız Aksana xanımdır. Onun da əl işləri var. Gözəl əl işlərindən figurlar yarada bilir. Özü tərbiyyəçidir. Aha. Və... Aksana xanım. Xoş gördük. Çox sağ ol. Və sonuncu işlərçimiz Tural bəydir. Özü turizmçidir. Həm də... Proqramistdir, gözəl, yəni proqram işindən başa çıxır, kompüter üzrə. Bravo, IT mühəndis. Çox gözəl. Xumar xanım, Aydın bəy çox danışdı. Mən istədim ki, indi siz onu təqdim edəyəsiniz. Və mənim sualıma cavab vermədi. Sizi, baxıb, bu qədər 5 nəfəri birləşdirən cəhətiniz nədir? Ortaq cəhətiniz nədir? Nədir sizi birləşdirən? Necə olub ki, siz dostlaşmışsınız? Necə oldu? Bizi birləşdirən... Mən oldum deyək, belə deyim. Mənim sayəmdə Aybəniz xanımı, Aksana xanımı tanıdı. Eyni zamanda da pasiyyətləriyik Aydın. Aydın bəy təqdim edin zəhmət olmasa? Aydın bəy... Necə insandı? Dürüst, səmimi, əyləncəli, yumorist deyib gülən belə deyim. Əziyyət çəkirsiniz. Aydın vardı məlumat verənəzlə, əziyyət çəkirsiniz. Özəl, Aydın, yaxın götürmək elə belə demişəm bunları. Bravo! Boş şəhər uşaqları komandası edir. Digər komanda, Bakı kəndləri komandası. Xoş gördük, Akif. Xoş gördük. Necəsiz? Şuralla, salamatçılıqdır. Sizi gördük, yaxşı olduq. Yaxşı olduq. Biz həmçinin. Min şükür, salamatı. Bizi komandanıza tanışlayınızı xaric edirəm. Mürvvət bəy, komandamızın ən zərafatçılığı, həmişə üzümüzü güldürən satış menedzeri. Ümid edirik ki, bugün Mürvvət bəy, biz də güldürə biləcəksiniz. Çalışaram. Çalışacaqsınız. Ümid edirik buna. Elşən bəy, komandamızın ən dəqiqi və ağır caylı. Ay can, ay can. Milli Elmlər Akademiyasının elmi işçisi Elşən bəy. Təşəkkür edirəm. Qəzənfər bəy, komandamızın ən çılğını və müasiri. Ooo!
Sizin bir de eyneğiniz çatmır. Sizi deyirəm ki, ona niye bakırsınız? Sizden söhbət ki, saç arxada düzəli, bir de eyni ve salam. Və sonuncu işlakımız. Həmid bəy, Google Translate'in Azərbaycandakı nümayəndəsi. İngiliz müəllim olduğu için zarafatla belə müraciət edirdi. Bravo. Buyurun, zəhmət olmasa komandanın kapitanı ilə bizi tanış edeyim, Mürvət bəy. Komandanın kapitanını təqdim etməmişdən qabaq istədim. Akif hakkında bir cümle deyim ki, bir saat adama qulaq assın, saat yarım, heç bir reaksiya vermir. O Akif Əliyevdir mənim için. Bütün, yəni, nə qədər insanlarla söhbət eləmişəm, amma Akif kişisini görməmişəm. Bir saat qulaq assınsa, heç bir reaksiya vermir. Amma yenə komandamın kapitanıdır da. Yenə də seçmişsiniz də. Bəli. Düşünmürsünüz, axırda birdən, gerek Akifi seçməzdir. O ürəyində deyir. Mən hiss edirəm, ürəyində deyir. O deyir, hə? Pis adam deyil. Bravo! Dediklərinə qədər pis adam deyil. Əla, Bakı kəndləri komandası, mən sizi tanımağıma şad oldum. Bakı kəndləri və şəhər uşaqları komandası. Hər iki komandaya uğurlar arzu edirik. Dostlar, xanımlar və cənablar, bizdə qaydalar var, sizi qaydalarla tanış etmək istəyirəm. Çox asan qaydamız var, 4 round və 1 finalımız var. Birinci və ikinci roundlar sadə roundlardır, üçüncü və dördüncü roundlarda xallar ikiyə vurulur. 100 nəfər arasında sorğu aparmışıq. Ən populyar cavabları axtarırıq. Siz çalışmalısınız ki, xallar toplayasınız. Birinci round başlayacaq. Ən populyar cavabları axtaracağıq. Qeyd edək ki, xalları topladıqca siz xalları toplayırsınız. Və nəticə itibarilə siz onu manata çevirirsiniz. Manata çevirdiyiniz anda məişət texnikaları və elektronikaları əldə edə bilərsiniz. Bu xalları toplayanda da. Amma əgər səhv cavab versəz, siz bu səsi eşidəcəksiniz. Çalışın bu səsi eşitməyəsiniz. Xayiş edirəm. Beləliklə, round 1 nələr baş verəcək? Şəhər uşaqları, Bakı kəndləri, başladıq. Round 1. Akif, Bakı kəndləri deyəndə siz özünüz hansı kənddənsiniz və istəyərdim ki, hərə öz kəndinin adını çəksin. Biz, komandanın bütün üzvləri, Bakı kəndləri medianın könüllü əməkdaşlarıyıq. Aha, nə işlə məşğul olursunuz ki, Akif? Bizim medianın fəaliyyəti Bakı kəndlərinin kaloritini, sadə insanların maraq doğuran hekayətlərini işıqlandırmaq, Bakı kəndlərinin tarixi abidələrini sosial şəbəkələr üzərindən arxivləşdirmək və xarici turistlər üçün Bakı kəndlərini rahat əlçatan etmək. Bravo! Google Translate-imiz də var. Yəni, xaricilər müraciət edəndə artıq dərhal cavab verə bilirsiniz. Müraciət edirlərmi sizin sosial şəbəkədə olan səhifənizə? Müraciət olub, bəli, bir-iki dəfə. Həmid bəy, o işlə məşğul, beynəlxalq. Olur. Şırlankadan əlaqələrimiz var. Şırlankadan. Nə istəmişlər? Onlar bizim Bakı şəhərinə gəlmişlər, mən onları gəzirdim, Maştağaya götürdüm onları. Onlar deyərik ki, yəni bir nəfər idi, Şırlankalı bir. Onlar və bir nəfər. Dərin təşəkkürlər, sizə uğurlar və sizə də uğurlar, şəhər uşaqları. Gəlin başlayaq da, birinci raunda başlayırıq. Aydın bəy və Akif bəy, xayiş edirəm, gəlin mərkəzə. Beləliklə, sual səsləndirəcəm. Kim düyməyə ilk sıxsa, həmin şəxs cavablandırır. Ən popülər cavabları tapın. 100 nəfər arasında sorğu aparmışıq. Ən popülər 7 cavabı axtarırıq. Ürəyin tez-tez döyünməsinə nə səbəb ola bilər? Buyurun, Aydın. Həyəcan. Diqqət ekrana. Cəmaat nə deyir? Həyəcan. Ən popülər cavabı tapdınız, Aydın. Aydın, kiminlə oynayırıq? Bakı kəndləri komandasıyla yoxsa şəhər uşaqları komandasıyla? Nə deyirsiniz? Bizlə. Sizlə oynayırıq. Zəhmət olmasa, hər kəs öz komandasının yanında. Buyurun. Mən ümid edirəm ki, bu komandaya yaxınlaşacağım, bu masaya yaxınlaşacağım. Siz məsləhətləşə bilərsiniz. Siz isə yox. Xumar xanım, ürəyin tez-tez döyünməsinə nə səbəb ola bilər? Yerimək. Yerimək? Necə yerimək? Qaçmaq da belə deyim. Qaçmaq. Diqqət. Gəlin, baxaq. İdmanla məşq olursunuz? Yox. Diqqət, onda bu səs eşitməyəsiniz. Cəmaat nə deyir?
Kaçış, idman. Bravo. Bravo. Çok güzel, çok güzel. Aybeniz Hanım. Aybeniz Hanım, ürün tez-tez düğünmesine ne sebep olabilir sizce? Buyurun cevabınız. Sevmek. Sev. Ay. Sevgi. Sevgi. Yani ilk her defa görüşende bu ürün düğünçüsü çoğalır. Bəli. Sevdiğin olma sıra olur. Sevgi olma sıra olur. Bəli. Gəlin diqqət edin ekrana. Baxaq cemaat ne deyir? Məhəbbət. Sevgi. Aksana. Bəli. Maraqlıdır. Bəs sizin ürəyinizi tez-tez döyünməsində nə səbəb olur? Qorxu. Qorxu. Maraqlıdır. Maraqlı cavabdır. Baxaq mı cavaba? Gəlin diqqət edək ekrana. Cemaat ne deyir? Bravo. Eşq olsun. Siz birinci, ikinci, üçüncü, dördüncü ən populyar cavabları tapmışsınız. Yavaş-yavaş çətinə girək. Buyurun. Tural, sizinle söhbət edirik, ürəyin tez-tez döyünməsinə nə səbəb ola bilər? İnsan ümumiyyətlə həyəcanlananda ürəyi döyünür. Deməli, həyəcanlanarkən hansısa bir xəbəri alır, sevincdən ürəyi döyünə bilər bunun. Mən artıq sizin cavablarınızdan xoşlanmağa başlayıram. Diqqət, sevgidən başladıq, yavaş-yavaş gedirik, həyəcan falan. Sıra nə hisslər çıxacaq? Sevinç! Çox gözəl oyun aparırsınız. Aydın. Hər halda sevinç varsa kədər də əlavə eləyək də ora. Kədər. Diqqət ekrana, cəmaat nə deyir? Aa, bir səhv cavab, bir səhv cavab. Ürəyin tez-tez döyünməsinə, Xumar xanım, nə səbəb ola bilər? Ev işləri. Ev işləri. Diqqət ekrana, cəmaat nə deyir? Ev işləri. Yaxşı gəlmiş. Ev işləri. Ay bəniz xanım, ay bəniz xanım. Sizin əgər cavabınız səhv olsa, mən yaxınlaşacağım rəqib komandaya və onlar cavabı tapsalar, təsəvvürün pis olacaq, sizin üçün çox pis olacaq. Çünki onlar bu xalları götürəcəklər. Ona görə çalışmalısınız ki, iki xananın ikisini də açasınız. Ay bəniz xanım, ürəyin tez-tez döyünməsinə sizcə nə səbəb ola bilər? Bəd xəbər. Bəd xəbər olanda nə olur? Döyünür. Nə qədər olmasa da ürəkdir. Sevincə də döyünür, bəd xəbərə də döyünür. Bəd xəbər, pis xəbər. Pis xəbər. Diqqət ekrana. Gəlin baxaq. Cəmaat nə deyir? Səhv cavab olsa, məsləhətləşə bilərsiniz. Artıq məsləhətləşmişəm. Artıq məsləhətləşmişəm. Diqqət ekrana. Cəmaat nə deyir? Hər kəs bir versiya deyəcək, cavabı isə Akif bəy səsləndirəcək. Həmid. Belə duruşumuz var, Həmid. Millət vəkilinə oxşayırsınız bu duruşdan. Həmid, buyurun cavabınız. Ürəyin tez-tez döyünməsinə səbəb ola bilər? İmtihan. İmtihan. Buyurun, sizin cavabınızı eşidək, Qəzənfər. Məsələn, ən çox məncə insanların ürəyi tez-tez döyünür. Evdə falan məsəl üçün əsəbləşəndə. Əsəb. Əsəb. Elçən bəy? Yüksək təzik. Yüksək təzik. Mürvət, sizin fikrinizcə ürəyin tez-tez döyünməsində nə səbəb ola bilər? Problem. Problem. Maraqlıdır. Akif bəy, sizinsə qərarınız dəqiq olmalıdır. Onların versiyalarından qidalana bilərsiniz. Amma sizin cavabınızı qəbul edəcəyik və açacaq. Baxaq görək, ən çətin xanaları sizə saxlayıblar. Ən populyarlarını tapdılar, rahat tapdılar, heyecan, qaçış, nə biləyim, idman, dedilər hamısını tapdılar, ən çətinləri sizə qalıb. Akif bəy, buyurun, sizin fikrinizcə ürəyin tez-tez döyünməsi nə səbəb ola bilər? Mən Qəzənfərlə razılaşıram, əsəb. Qəzənfərlə razılaşırsınız, əsəb. Əsəb deyirəm. Maraqlı cavabdır. Əsəb. Ola bilərmi? Bəli. Ola bilərmi? Ehtimal var. Ehtimal var. Diqqət ekrana. Biz xananı açacaq və baxaq görək, əsəb deyən varmı? 100 nəfər arasında sorğu keçirmişik, 7-dən populyar cavabı axtarırıq. 6-cı və 7-ci xana açılmayıb. Akif deyir ki, əsəb. Cəmaat nə deyir? Bravo! Bakı kəndləri komandası. Xanaları aç, aç, aç. Onlar isə xalları aparsınlar. Belə olur.
birinci raundun qalibləri. Bakı kəndləri komandası. Bravo, sizin artıq 92 xalınız var. Aydın, Xumar xanım, Aybəniz xanım, Aksana xanım, Tural bəy və təbii ki, Bakı kəndləri komandası. Güman ki, maraqlıdır. Daha hansı xananı, daha doğrusu hansı cavabı tapmadıq. 7-ci xana, ən çətin cavab. Diqqət ekrana. Ürəyin tez-tez döyünməsinə nə səbəb ola bilər? Sualı ünvanladıq. Bunu işləyən deyəcəksiniz. Aa, məndə olur. Diqqət. Aydından başqa. Aydından başqa. Diqqət ekrana. 7-ci xanada hansı cavab gizlənir? Cəmaat nə deyir? Marş. Marş alanda ürək artıq tez-tez deyir. Mən buna hara xərcləyəm. Cəmaat belə deyir. Cəmaat belə deyir. Cəmaat arasında sorğu apardıq. Birinci raundun qalibəri Bakı kəndləri komandası idi. Şəhər uşaqları isə tam səmimi deyəcəm, çox güclü onu aparırlar. İkinci raundda nələr baş verəcək? Məncə izləməyə dəyər. Cəmaat nə deyir? İctimai televiziyanın efirində. İkinci raundda nə olacaq? Bunu görəcəyik. İkinci raunddayıq, cəmaat nə deyir, davam edir. Xumar xanım, həyəcanı sevirsiniz. Bəli. Nə sizi həyəcanlandırır? Şəkil çəkmək. Rəssamsız? Bəli. Aa, çəkirsiniz. Necə şəkilləri xoşlayırsınız? Hansı janrda şəkilləri xoşlayırsınız? Ən çox portret. Portret çəkirsiniz. Kimin portretini çəkirsiniz? Kim sifariş eləsin? Kim istəyir? Bəli. Sifarişdə. Maraqlı. Bəs sizdə, Mürvət necə? Nə sizi həyəcanlandırır? Telefonu müştəri almayanda. Telefonunuz? Müştəri almayanda. Telefonun müştəri almayanda. Bəli, bəli. Həyəcanlanım ki, niyə almadı? Yəqin düz danışmadı. Dalca düşmürsünüz. Bəli. Ay, qardaş, gəl bura, bir de görün mənə niyə almadı. 10 manatdan aşağı, 20 manatı aşağı edirəm ki, alsın. Çalışsın, müştəri gəlsin. Bravo. Həyəcanlanım. Baxaq görək, bu inatkarlığınız sizə ikinci raundda kömək edə biləcəkmi? Xumar xanım və Mürvət bəyi mərkəzə dəvət edirəm. Hər ikinizə uğurlar arz edirəm. 100 nəfər arasında sorğu aparmışıq və ən populyar 6 cavabı axtarırıq. Tıxacda qalarkən vaxtı necə öldürürlər? Buyurun, Mürvət bəy. Sosial şəbəkələrdən istifadə edirəm. Gəlin, baxaq, cəmaat nə deyir? Diqqət ekrana. İnternetdən istifadə edirlər. Bəli, sosial şəbəkələr və digər. Xumar xanım, ən populyar cavabı hələ tapmayıblar. Tapmayıb, daha doğrusu, Mürvət bəy. Buyurun, tıxacda qalarkən vaxtı necə öldürürlər? Musiqi dinləyir. Musiqi. Gəlin, baxaq, cəmaat nə deyir? Ən populyar cavabı tapa bildiniz, Xumar xanım. Deyəksən, çox həyəcanlandınız. Xumar xanım, kiminlə oynayırıq? Şəhər uşaqları ilə yoxsa Bakı kəndləri komandası ilə? Bakı, şəhər uşaqları. Şəhər uşaqları ilə. Məsləhətləşiriz. Oynayıq. Gəl, gəl deyirlər. Şəhər uşaqları komandasını alırıq. Hər kəs öz komandasının yanına. Güman ki, gözləməyə hazırsınız. Bayaq ki, taktikanız yaxşı işlədi. Daha doğrusu, siz düşünməmişdiniz, amma belə alındı. Baxaq görək, bu dəfə nə olacaq. Davam edirik, siz məsləhətləşə bilməzsiniz. Yalnız onları məsləhətləşirlər. Aybəniz xanım, tıxacda qalarkən vaxtı necə öldürürlər? Oyun oynamaq. Oyun. Diqqət. Baxaq, cəmaat nə deyir? Oyunlar. Bəli, oyunlar. Smartfonu götürürsən, oturursan, başlayırsan oyun oynamağa. Tıxacda qalarkən vaxtı necə öldürürlər, Aksana xanım? Telefondan danışmaq. Telefondan danışmaq. Cəmaat nə deyir? Söhbət, telefonla danışmaq. Kiminləsə danışırsan? Belə oldu deyəsən. Tural, tıxacda tez-tez qalırsınız? Bəzən. Tıxacda qalarkən... Çox vaxtda 11 nömrədən istifadə etdiyim üçün ona görə tıxacda... Aa, daha çox nəqliyyat və yaxud piyada istifadə edirsiniz. Bəli, bəli. Piyada gedirsiniz. Bəli. İşlə evin arasında məsafə azdır belə? Nə azdır, nə çoxdur. Yəni, nə qədər olar ki? Nə qədədir? Neçə dəqiqəlik yoldur, belə deyil. Neçə dəqiqəlik yoldur. İctimai nəqliyyatdan istifadə eləsəm, tıxacla 20-25 dəqiqə, tıxacsız 10 dəqiqə. Tıxacsız, bə piyada geçsəz? Piyada geçsəm... Bir saat? 15 dəqiqə. Necə olur, o?
Yani ictimai nəqliyyatla siz 15 dəqiqəyə çatırsınız. Piyada da 15 dəqiqə. Neçə ilə gedirsən qardaşlar? Yox, azallıqdan nərman olur. Yox, Tural, siz neçə ilə gedirsiniz? Bir dənə sürətinizi göstərin də bizə. 0 kilometrdir bu, ona gedir. Gəlin bura, zəhmət olmasın. Gəlin bura. Gəlin bura. Dayanın orada. Tural, Tural, Tural. Yox, arxaya, biraz arxaya gedin. Getdim. 3, 2, 1. Gedirsiniz evə. Bir dənə evdən bizə baxarsınız. Bir dənə sürətimizi göstərin, yediyərkən necə yersin? 3, 2, 1. Qardaş, belə 15 dəqiqə isə hara gedərsən? Bıza başı bir blokda, digər blok. Keçiniz yerimizə zəhmət olmasa. Buyurun, tıxacda qalarkən vaxtı necə öldürürlər? Tıxacda qalarkən adətən həm ictimai TV-nin maraqlı verilişlərinə qulaq asmaq üçün radiodan istifadə eləmək lazımdır. Radioya dinləmək. İctimai radioya qulaq asmaq lazımdır. Bəli, mütləq. 90 FM-ə qulaq asmaq lazımdır. Səhər durdun, səhər gedirsənsə Mampasaya qulaq asırsan. Axşam gedirsənsə avtostopa qulaq asırsan. Təbii ki. Digər verilişlər, bütün verilişləri 90 FM-ə qulaq asırıq. Radio. Bəli. Gəlin baxaq. Diqqət. Cəmaat nə deyir? Yeah! Bravo! Aydın! Gərgin oyun gedir. Aydın, sizin heç bir səhviniz yoxdur və siz 5 xananı artıq aşmışsınız. Sonuncu xana və 90-dan çox xal sizin olacaq. Hətta onları keçə bilərsiniz. Aydın, sizin fikrinizcə tıxacda qalarkən vaxt necə öldürürlər? İsti vaxta düşübsənsə bir kondisioneri qoşub oturarsan içəridə. Oturursan içəridə. Oturar içəridə, avtomobildə. Diqqət ekrana. Gəlin baxaq, cəmaat nə deyir? Yoxdur belə cavab. Xumar xanım, sizin deyəsən versiyanız var. İki versiyan var, birini deyəcəm, əsəbləşir. Əsəbləşir. Diqqət ekrana. Gəlin baxaq, cəmaat nə deyir? Əsəbləşir. Yoxdur belə cavab. Üçüncü, sonuncu cəhdiniz. Əgər səhv eləsəz, mən yaxınlaşıram rəqib komandaya, məsləhətləşirlər. Düz etsəz, düz desəz, düz cavabı tapsaz, ən çətin cavabı tapsaz, siz 90-dan çox xalı qazına biləcəksiniz, Aybəniz xanım. Sual. Tıxacda qalarkən vaxtı necə öldürürlər? Buyurun. Yemək yemək, abur cubur yemək. Yemək yemək, yemək yemək, su içmək, yemək yemək. Diqqət ekrana, gəlin baxaq, cəmaat nə deyir? Deyilmiş, deyilmiş. Oo, mən qorxuram onlara yaxınlaşmağa. Tapacaqlar cavabı. Həmid bəy. Bəli. Tıxacda qalarkən vaxtı necə öldürürlər? Məncə güzgəyə baxmaqla. Güzgəyə baxmaq. Buyurun, Qəzənfər bəy, tıxacda qalarkən vaxtı necə öldürürlər? Mən deyərdim ki, Aydın bəy tapmışdı, amma məncə yayındı. Mən deyərdim ki, xanımlar, 6-dan azdırsa o qalan 10 nəfərdən bəzilər məncə xanımlardır ki, deyəcəklər makyaj eləmək. Elçən bəy, fikriniz maraqlıdır. Tıxacda qalarkən vaxtı necə öldürürlər? Əslində... Qeybət etmək. Qeybət? Söhbət var idi orada. Mürvət bəy, zəhmət olmasa siz cavablandırın. Tıxacda qalarkən vaxt necə öldürürlər? Mən qardaşın söhbəti ilə, sözü ilə razıyam, amma mən başqa tərzi siqaret çəkmək. Akif bəy, sizin isə cavabınız konkret olmalıdır. Və siz deməlisiniz ki, bu xallar qazanmaq üçün düzgün cavab tapılmalıdır. Əks halda 90-dan çox xal, hətta sizi keçə bilərlər. Bu vacib qərardır və qərarınızı zəhmət olmasa bizimlə bölüşün. Tıxacda qalarkən vaxtı necə öldürürlər? Əslində, makyaj eləmək də ola bilərdi və Mürvətin dediyi kimi də ola bilərdi. Amma orada həm musiqi də var, radioya qulaq asmaq da var. Fikirləşirəm ki, yəqin ki, film izləməklə ola bilər. Film izləmək? Ola bilər. Diqqət ekrana, film izləmək. Gəlin baxaq, cəmaat nə deyir? 6-cı ən çətin cavabıydı. Açıq, mən düşünürdüm ki, bunun birinci tapacaqsınız, dostlar. Amma Akif bəy dedi ki, film izləmək. Diqqət ekrana, cəmaat nə deyir? Bravo! 90 xalınız var sizin. 90 xalınız var. Bakı kəndləri, 92 xal. Şəhər uşaqları, 90 xalınız var. Bravo, təbrik edirəm. Amma bir məqam var. Biz axı sonuncu cavabı demədik. Sonuncu da nə gizlənir? Diqqət ekrana.
əsəbləşmək? Yox, yox, daha yaxşısı var. Diqqət ekrana, cəmaat nə deyir? Yatmaq, istirahət etmək. Olsa da tıxacda, hər kəs avtomobilini söndürüb, hətta yuxuya geçsəm, arxadan babab, deyəcək ki, sür oyanıb yoluna davam edəcək. Deyil mi? Deyil mi? Belədir. Amma mən sizi təbrik edirəm. Şəhər uşaqları, ikinci raundun qalibisiz. 90 xalımız var. 92 xal Bakı kəndləri komandasında. Üçüncü raund. Mən başlayıcım ki, çox gərgin olacaq. Üçüncü raundda kim daha çox xal toplayacaq? İzləmək üçün mənə gəlir ki, qaçırmayın. Cəmaat nədir? İctimai televiziyan efirində. Cəmaat nə deyir və üçüncü raunda başlayırıq dostlar. Hər iki komandaya uğurlar arzu edirəm. Ecən, siz kimyagərsiniz, kimyanı sevirsiniz. Açıqı sonuncu dəfə kimya müəllimindən başqa kimyanı sevən insanı görməmişəm. Və necə oldu ki, ümumiyyətlə, hansı vaxtdan sizdə bu kimyaya həvəs var? 9-cu sinifdən demək olar ki. Mən Respublikada, Olimpiyadada yer tutmuşam məktəb üzrə. Yəni, kimyadan. Neçənci yer? 2006. Neçənci yer, neçənci yer yəni? Üçüncü yer. Üçüncü yer tutulmuşdunuz. Laboratoriyalarda olursunuz. O, bəzən filmlərdə olur, laboratoriyada nəsə edirlər, nəyəsə, onu tökürlər, part, part edir. Belə bir şeylər olur, yoxsa bunlar sadəcə fantastik? Biz hər şey dəqiqdir. Bizdə hər şey dəqiqdir. Elşən bəy. Amma iş bir dəfə olur. Necə? Amma iş bir dəfə olur. Makyaj. Aybəniz xanım, sevgidən sonra söhbət edəyərik. Sizi, Aybəniz xanım və Elşən bəy mərkəzə. Qərar verə bilmirsiniz hansı əl? Sağ əliniz düşərdir, yoxsa sol? Sağ. Sağ? Sınamısınız? Sınamış. Necə sınamısınız onu görəsən? Verirəm gəlir, verirəm gəlir, verirəm gəlir yəni əlimdə, puldur amma. Sol əlinə verirsiniz, gəlir, sağ əlinə verirsiniz, gəlmir. Yox, gedir. Qayıtmır. Yox, qayıtmır, valla ölür hamısı. Ona görə sağ yaxşıdır. Sol yaxşıdır. Sizdə bəs necə? Mənə sağ düşərlidir. Sizə sağ düşərlidir. Sizdə sınamısınız? Məncə. Heç vaxt sınamamışam, maraqlı fikirdir. Çox maraqlısınız. Çox sağ olun. 100 nəfərdən sorğu aparmışıq. Ən populyar 7 cavabı axtarırıq. Diş həkimləri testiniz nə deyir? Düşərli olmadı bu dəfə. Elçən bəy, diş həkimləri testiniz nə deyir? Haranız ağrıyır? Hansı dişiniz ağrıyır, üzr istəyirəm? Hansı dişiniz ağrıyır? Diqqət, ekrana, cəmaat nə deyir? Aybəniz xanım, diş həkimləri testiniz nə deyir? Ağzınızı böyük açın. Gəlin, diqqət edək. Gəlin, baxaq, cəmaat nə deyir? Ağzını aç. Bəli, ağzını aç. Kiminlə oynayırıq? Şəhər uşaqları ilə, yoxsa Bakı kəndləri komandası ilə? Şəhər uşaqları ilə. Şəhər uşaqları ilə oynayırıq. Oynayırıq. Hazırsınız? Hər kəs öz komandasının yanına. Buyurun. Amma dediniz məntiqlidir, hansı dişiniz ağrıyır, tez-tez deyiləcək sözdür. Amma cəmaat nə deyir, bizim üçün əsas odur. Aksana xanım, diş həkimləri tez-tez nə deyir? Ağrı varmı? Ağrı varmı? Diqqət, ekrana, cəmaat nə deyir? Ağrı var, bəli. Aydın bəy diş həkimidir. Amma biz cəmaatdan soruşmuşuq ki, diş həkimi nə deyir? Sizin ola bilər ki, biz profesionalcasına yanaşırsınız məsələyə. Diqqət edin. Burada önəmli olan cəmaatın fikridir. Cəmaat nə deyir? Tural bəy, sizcə diş həkimləri tez-tez nə deyir? Diş həkimlərinə ümumiyyətlə müraciətlər mütəmadi olur və ağlıma belə bir cavab gəlir. Hansını çəkim?
Hansını çəkim? Bəli, misal üçün bir adamın ağzına iki dənə diş sürüyü ola bilər. Bu ağrıyır, amma bunu çək. Hansı dişin ağrıyır belə bir şey? Cavabı dedi də, səhvdir. Tural bəy, siz... Hansını çəkim, öz cavabımda qalıram mən. Hansını çəkim? Diqqət ekrana, cəmaat nə deyir? Hörmətli şəhər şovları komandası. Tural ağırdan yatırmışsınız. Devam edirik ki, aydın sizinle. Diş həkimləri tez-tez nə deyir? Nə vaxt gələ bilirsiniz? Nə vaxt gələ bilirsiniz? Vaxt yazmaq baxımdan, yəni hansı saatdə? Gəlin diqqət edək, ekrana baxaq. Mən dedim axı, siz çox peşəkarcasına yanaşırsınız məsələyə. Biz cəmaatdan sorğu edək. 100 nəfərdən sorğu aparmışıq, 7 ən popülər cavabı axtarırıq. Nə vaxt gəlirsiniz? Diqqət ekrana. Bu cavab... Xumar xanım, mən istəyirəm ki, siz aydın belə məsləhətləşmək istəyirsiniz, amma deyilməz inandırım sizi, deyilməz. Diş həkimləri tez-tez nə deyir? Özün mənə dediyi, şiriniyyat yemə. Bəli? Şiriniyyat yemə. Yemə. Dişlərə ziyan. Diqqət, ekrana, baxaq, cəmaat nə deyir? Yemə, bəli, yemə. Aybəniz xanım. Diş həkimləri tez-tez nə deyir? Çox çimək olmaz. Neymək? Soyuq isti eləmək olmaz. İsti soyuq, elə bir şeylər. İçmək olmaz. İçmək olmaz. İçmək olmaz. Diqqət ekrana. Gəlin baxaq, cəmaat nə deyir? Bu, səhv cavabı olsa, mən rəqib komandaya yaxınlaşacağım. Xallar ikiyə vurulur. Diqqət ekrana. İçmək olmaz. Cəmaat nə deyir? Yoxdur belə cavab, yoxdur belə cavab. Diş həkimləri tez-tez nə deyir, Həmid? Sağalmaq üçün həmişə işlətdikləri bir ifadə var, həmişə işitmişəm. Deyirlər ki, tez-tez qarqara ilə. Qəzənfər? Məncə bu təkcə diş həkimləri, yox bütün həkimlərin dediyi sualda, əvvəlki həkimin kim olub? Elşən bəy, sizin cavabınızı eşitmək istəyərdim. Dişinizdə kariyes var. Deyirlər buna, tez-tez. Cavabınızı qəbul edirəm. Yaxşı, Mürvət bəy, sizin cavabınız nə olardı? Diş həkimləri tez-tez nə deyir? Diş ətiniz qaçıb. Okey, Akif bəy, buyurun, diş həkimləri tez-tez nə deyir? Yerdə 98 xal var. Bu 98 xalı siz qazana bilərsiniz. Bir cavabla. Ən popülər cavab açılıb. İkinci və üçüncü ən popülər cavablar açılmıyor, bəy dostum. Akif bəy, təsəvvür edirsə, ən popülər cavab, o cavabları aşacaq, siz deyəcək, aha, necə bunu deməmək olar? Yəni, bax, məsələ budur. Variant səsləndirildi, mən fikirləşirəm ki, qarqara eləmək ən məşhur cavablardan biri olur. Öz versiyanızdır. Dişinizi çıxardandan sonra qarqara eləmək. Qarqara? Yəni, dişinizi çıxardandan sonra deyir, yəni, ağzınızı yaxalayın, dərmanla, belə deyək. Diş həkimləri tez-tez nə deyir? Deyirsiniz? Qarqara eləmək. Bəli. Dişi çıxardandan sonra... Diqqət ekrana. 100 nəfər arasında sorğu apardıq. Ən popülər 7 cavabı axtarırıq. Cəmi 3-ünü tapa bilmişik. Diş həkimi ola-ola. Diqqət ekrana. Cəmaat nə deyir? Şəhər uşaqları komandasına keçid aldı. Diqqət ekrana. İkinci ən popülər cavab. Həkimlər tez-tez bu sözü deyir. Cəmaat nə deyir? Qorxma. Axı, diş həkimlə gələndə adam qorxa-qorxa. Həkim, bəlkə lazımdır. Düzdürmü? Növbəti, üçüncü ən popülər cavaba baxırıq. Dişlərini təmizlə. Bu sözü tez-tez deyir. Karus var. Davam edirik. Beşinci ən popülər cavab. Siz bu cavabları tapa bilmədiniz. Dostlar, diş həkimləri tez-tez nə edir? Diqqət ekrana. Siz bunu deyirsiniz, Aydın bəy. Siz bunu deyirsiniz. Allergiyanız var, ola bilər. İynə vuran. Aydın bəy, siz diş həkimisiniz? İynə vuranda mütləq soruşmalıyıq. Aydın, siz sən olasın. Diqqət ekrana. Diqqət ekrana. Ən popülər, beşinci cavab. Cəmaat nə deyir? Tərpənmə. Axı, incə iş görür. Tərpənmə. Bəli. Və yedinci
en çetin, en çetin cevap. Dikkat ekrana. Cemaat ne deyir? Süpür. Değil siz değil mi siz Aydın Bey? Bravo. Bu üçüncü roundydı. Üçüncü roundda galip gelen Şehir Uşağları komandası. 188 halımız var. Hürmetli Bakı kəndləri komandası. Sizin 92 halımız var. Ama dördüncü roundda bu rəqəmləri değişə bilərsiniz. Bu rəqəmlər daha çox ola bilər. Bunun için daha ciddi hazırlaşmaq, daha ciddi fikirləşmək və cəmaat nə deyir? O cavabları tapmaq lazımdır. Dördüncü round çox gərgin olacaq. Hiss edirəm. Cəmaat nədir? İctimai televiziyanın efirində. Bravo! Biz artık 3 raundu geride koymuşuq ve ileride olan Şehir Uşağları komandasıdır. Ve 92 xalı var Bakı kəndləri komandasının. 4-cü raundda neler baş verəcək? 4-cü raund çok gergin olacak. Çünkü Bakı kəndləri komandası çalışacak ki bu xalları kazansın. Ve 4-cü raundda ileri çıxa bilsin. Mən bayağı sizden soruşdum Akif Bey. Siz dediniz ki biz Bakı hakkında sosyal şebekede bir grup yaratmışıq. Hatta herkes turistler falan müraciətlər. Ama siz demediniz ki Bakı kəndlərin, hamınız Bakı kəndlərindənsiniz. Bəli, bəli. Kim hansı kəndlərindir? Bizi deyərdi zəhmət olmasa. Özüm Maştağadan, Mürüvvət Maştağadan, Eşən Bilgəhdən, Qəzənfər ve Həmid Bey de Maştağadan. Bakı kəndləri. Maştağa uşaqları! Hörmətli beyler, hörmətli xanımlar ve beyler tabii ki. Dördüncü round xallar ikiye vurulur. Ve çok önemlidir ki bu round həll edicidir. Kiminle finala kalacak? Kim daha çok xal kazanacak? Onu manata çevriləcək, elektronik ve məişət texnikalarına kazanacak? Bilmirik. Dördüncü round həll edicidir. Odur ki, Qəzənfər ve Aksana xanım. Zəhmət olmasa, gəlin, gəlin mərkəzə. Uğurlar her ikinize. Düşünürüm ki çetin olmayacak. 100 nəfər arasında soru aparmışıq. En popüler 6 cevabı aktarırıq. Kişilerin görünüşünde kadınların en çok sevmediği nedir? Buyurun Qəzənfər. Burunları. Burun. Dikkat, ekrana bakırıq. Cemaat ne deyir? En çetin cevabı tapa bildiniz. Aksana xanım, kişilerin görünüşünde kadınların en çok sevmediği nedir? Bıx sakkal. Bıx? Bıx ya sakkal? Sakkal. Dikkat. Baxa ekrana cemaat ne deyir? İkinci en popüler cevabı tapdınız. Kiminle oynuyoruz? Şehir uşaqlarıyla yoksa Bakı kəndləri komandası? Özünüz oynuyorsunuz. Benim. Zəhmət olmasa. Herkes öz komandasının yanında. Tural. Ayakkabı. Ayakkabı. Bəli. Dikkat. Ayakkabı. Gəlin baxaq. Cəmaat nə deyir? En popüler cevabı tapmamışsınız. Yoktu böyle cevap. Aydın Bey, kişilerin görünüşünde kadınların en çok sevmediği nedir? Temizliğine. Temizlik. Özüne gəlin dikkat edin. Baxaq. Cemaat ne deyir? Dikkat edin. Cemaat ne deyir? Səliqəsizlik. Pasladığım ne deyir? Kişilerin görünüşünde kadınların en çok sevmediği nedir? Yani kadınların hoşuna gelmir kişilerde olanda. Saç buyurun. Düzümü. Saç düzümü. Gelin bakaq. Dikkat edin. Gelin bakaq. Cemaat ne deyir? Saç Baba. Düzümü. Aybeniz Hanım. Kişilerin görünüşünde kadınların en çok sevmediği nedir? Ətiri. Bəli? Ətiri. Ətir. Dikkat ekrana. Gelin bakaq.
Cemaat ne deyir? Yoxdur belə cevap. Aksana xanım. Saat. Saat. Olsun. Saat. Diqqət ekrana. Saat. Cemaat ne deyir? Həmid bey. Kişilerin görünüşündə qadınların ən çox sevmədiyi nədir? Məhər gəlir ki, figuranı pozan bir dənə yeganə bir hissə var, o da qarındır. Davam edirik Qəzənfər sizinlə. Olsun boyu. Boyun? Bəli. Elşən bey, sizin cavabınız maraqlıdır. Kapitan, siz isə bir cavabı götürəcəksiniz. Baxın, görün hansı sizin bəyənirsiniz. Bəli. Uzun saqqal. Uzun saqqal. Saqqal cavabı var. Uzun saqqal. Saqqal və uzun saqqal tamamilə başqa-başqa şeylərdirmi? Qoxu. Qoxu. Eyni cavabı deyirsiniz. Versiyaya vermirsiniz Akif bey. Mürvət bey, sizin fikircə kişilərin görünüşündə qadınların ən çox sevmədiyi nədir? Köklüyü. Köklüyü. Akif bey, buyurun, sizin cavabınız çox önəmlidir. Ya siz 130 xalı qazanacaqsınız. Ya da 130 xalı şəhər uşaqları komandası götürəcək. Və onlar xalların üzərinə xal gətirəcəklər. Sizin isə İndi bu dəqiqə 92 xalınız var. Sizin bu xala ehtiyacınız var. Siz bu xalı qazansaz, şəhər uşaqlarını keçəcəksiniz xalda və finala düşəcəksiniz. Onlar ən populyar 3-cü və 4-cü cavabı tapmadılar. Cavab? Qarın. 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 Diqqət ekrana. Yüz nəfər arasında sorğu aparmışıq. Və ən populyar 6 cavabı axtarırıq. Qarın. Xoşunuza gəlir? Xoşunuza gəlir? Aksana xanımı xoşuna gəlir. Xoşunuza gəlmir, amma bu cavab var. Diqqət ekrana, cəmaat nə deyir? Bravo! Ən populyar 3-cü cavab xanımlar. Kişilərin görünüşündə qadınların ən çox sevmədiyi nədir sualını 100 nəfər arasında sorğu apardıq. Və onlar dedilər ki, bəli, səliqəsizlik, dedilər saqqal, dedilər qarın, saç düzümü, burun. Bəs 4-cü ən populyar cavab nə idi? Diqqət ekrana, cəmaat nə deyir? Çapıq. Bəzən üzdə olan çapıq. Bir çox xanımların xoşuna gəlmir. Və beləliklə, şəhər uşaqları, 188 xalınız var. Bravo, alqışlayıram sizi. Bakı kəndləri komandası isə 164 xalı öz xallarının üzərinə gəlib 256 xalla 4-cü aldın qalibləridir. Xanımlar və cənablar, 4-cü round bitdi. Və 4-cü roundda biz bir komanda ilə ayrılırıq. Bu isə Şəhər Uşaqları komandasıdır. Şəhər Uşaqları komandası. 188 xanımız var. Mən sizinlə tanış olmağıma şad oldum. Aydın, Xumar, Aybəniz xanım, Aksana xanım, Tural. Sən tanıdığıma görə sizin əsr mənasında sevincləm. Unikal adam. Bravo, dəri təşəkkürlər. Zövq aldıq oyunuzdan. Hörmətli Bakı kəndləri komandası, sizinlə isə finalda görüşəcəyik. Finalda 200 xalı qazanıb 500 manatlıq sertifikatı əldə edə biləcəksiniz. Ya, yox, bunu birazdan biləcəyik. Final İctimai Televiziyanın efirində cəmaat nə deyir? Bəli, hətta bizim komanda deyir, həri. Həri. Bakı kəndləri komandası 256 xalımız var. Mən sizi təbrik edirəm. Təbrik edirəm. Siz 500 manat istəyirsiniz. Kim istəməz? 500 manatlıq sertifikatı qazanmaq üçün finaldasınız. Hörmətli Bakı kəndləri komandası, 200 xala ehtiyacınız var. 200 xalı toplasaz,
500 manatlıq sertifikat sizin olacaq. Və siz ümumilikdə 756 manatlıq elektronika və məişət texnikalarını əldə edə biləcəksiniz. Bunun üçün 200 xal toplamalısınız. Akif, finalda 2 nəfər iştirak edir. Kim iştirak edəcək? Biz komanda olaraq məsləhətləşdik, Qəzənfər və mən. Qəzənfər və siz. Bəli. Çox gözəl. Kim birinci iştirakçıdır, kim ikinci iştirakçıdır? Birinci mən iştirak edəcəm, ikinci Qəzənfər. O zaman Qəzənfər bəy, eşitməyəsiz deyə sizi gözləmə zalına, Akif, sizi isə mərkəzə dəvət edirəm. Buyurun. Akif, siz finaldasınız, Bakı kəndləri komandası. Bəli. Bu münasibətlə təbrik edirəm. Mürvət, döndüz, baxdınız. Adı yenidən oxuyurdunuz. Bəli, qalib gəlmişəm, bir daha öz komandamızın adına baxdım. Fəxriyyəsiz. Ləzzət elədim. Ləzzət elədim. Akif, bəli, sizə uğurlar. Çox sağ olun. 200 xal toplamalısınız. Bunun üçün biz sizə 5 sual səsləndirəcəyik. Ən popülər cavabı tapmalısınız. Cəmaat nə deyir? Popülər cavablar olmalıdır. 20 saniyə vaxtınız olacaq. 5 sual. Hazırsınız? Hazırıq. Birinci sual bitdikdən sonra vaxt gedəcək. Yaxşı xəbəri ilk olaraq kiminlə bölüşürlər? Yaxınlar, qohumlarla. Qayçı ilə nə kəsirlər? Kağız. Nə münasibətlə təbrik edirlər? Ad günü. Nəyi tez-tez sındırırlar? Stəkan. Yanğını nə ilə söndürmək olar? Su ilə. Hətta 20 saniyədən az vaxt lazım oldu ki, 5 sualı cavablandırasınız. Maraqlıdır, nə qədər xal toplamısınız? Maraqlıdır. Onda yaxınlaşıram yanınıza. Hörməti Akif. Bəli. İndi biz ekranda sualların cavablarını görəcəyik. Və neçə nəfər sizin dediyinizi deyib? Diqqət ekrana. Mən sual verdim ki, yaxşı xəbəri ilk olaraq kiminlə bölüşürlər? Siz dediniz ki... Yaxın qohum. Yaxınlarla dediniz. Diqqət ekrana baxırıq. Birinci hansı cavabı deyirsinizsə onu qəbul edirik. Yaxın insan. Neçə nəfər yaxın insan deyib? Diqqət ekrana, 9 nəfər. Mən sual verdim ki, qayçı ilə nə kəsirlər? Siz dediniz ki... Kağız. Bəli, dediniz. Bəli. Kağız. Biz ekranda kağız cavabını görürük. Maraqlıdır, neçə nəfər kağız deyib. Diqqət ekrana, 31 nəfər. Nə münasibətlə təbrik edirlər sualını sizə ünvanladım. Siz dediniz ki... İlk növbədə ad günü. Bəli, siz dediniz ad günü. Maraqlıdır, neçə nəfər ad günü cavabını verib? Diqqət ekrana. 29 nəfər. Sizin artıq 69 xalınız var. Nəyi tez-tez sındırırlar sualını sizə ünvanladım. Siz dediniz ki... Stəkan. Bəli. Dediniz? Bəli. Stəkanı. Fincan, stəkan. Maraqlıdır, neçə nəfər stəkan deyə cavab verib? Diqqət ekrana. 12 nəfər. Və sonuncu sual. Yanğını nə ilə söndürmək olar? Sualını sizə ünvanladım. Siz dediniz ki... Su gəlir ağla. Bəli. Siz dediniz ki... Su. Maraqlıdır, bəs neçə nəfər yanğını su ilə söndürürlər deyib. Diqqət ekrana. 38 nəfər. Sizin 119 xalınız var. Yaxşı göstərəcəkdir. Komanda sizi gözləyir. Bakı kəndləri komandası, buyurun. Hörmətli və əziz Bakı kəndləri komandası, 119 xalınız var, 81 xal çatmır. Görəsən, ikinci iştirakçı bu xalları toplaya biləcək?
Maraqlıdır. Maraqlıdır. Öz yerimi verirəm Qəzənfərə. Qəzənfər mərkəzə. Qəzənfər. Bəli. Görürsüz, Akif demək olar ki, yolun çoxunu gedib. Bəli. Azı sizə qalıb. Sizə 200 xal lazımdır. 81 xal toplasaz, 200 xal sizindir. Və 500 manatlıq sertifikatı böyük məmuniyyətlə sizə təqdim edəcəm. Mən sizə 5 sual verəcəm. Ən popülar cavabı axtarırıq. 25 saniyə vaxtınız olacaq. Əgər sizin cavabınız Akif bəyin cavabı ilə üst-üstə düşərsə, bu səs eşidəcəksiniz. Dərhal cavabı dəyişməlisiniz. Aydındır mı? Aydındır. Sizə uğurlar. Hazırsınız? Bəli. Birinci sual bitdikdən sonra vaxt gedəcək. Yaxşı xəbəri ilk olaraq kiminlə bölüşürlər? Dost. Qayçı ilə nə kəsirlər? Kağız. İp. Nə münasibətlə təbrik edirlər? Toy. Nəyi tez-tez sındırırlar? Şüşə. Yanğını nə ilə söndürmək olar? Parça. 5 suala 25 saniyədən az vaxta cavablandıra bildiniz. Maraqlıdır sizə. 81 xalı toplaya bilmişsiniz ya yox? İnşallah toplamışıq. Yaxınlaşıram yanınıza. Baxaq. Hürmətli Qəzənfər, 119 xalınız var. 81 xal toplamalısınız. İndi biz ekranda Akif bəyin cavablarını görəcəyik. Diqqət ekrana. Gördünüz. Yaxşıdır cavabları. Açığı 119 xal toplayıb. Sizin cavablarla davam edirik. Mən sual verdim ki, yaxşı xəbəri ilk olaraq kiminlə bölüşürlər? Siz dediniz ki... Dost. Dost. Rəfiqə də ola bilər bu, əgər qızlardırsa. Neçə nəfər dost deyib? Diqqət ekrana. 11 nəfər. Mən sual verdim ki, qayçı ilə nə kəsirlər? Siz dediniz ki... İp. Bəli, siz dediniz ki... İp. 70 xal lazımdır bizə. Neçə nəfər ip deyib? Diqqət ekrana. 7 nəfər. Alqışların səsi yavaş-yavaş zəifləyir. Nə münasibətlə təbrik edirlər sualını sizə verdim. Toy. Siz dediniz ki... Toy. Bəli, siz dediniz toy münasibəti ilə. Neçə nəfər toy deyib? Diqqət ekrana. 16 nəfər. Mən sual verdim ki, nəyi tez-tez sındırırlar? Şüşə. Siz dediniz ki... Bəli, siz dediniz şüşə. Görəsən, cəmaat nə deyir? Neçə nəfər şüşə deyib? Diqqət ekrana. Oyda. Ən populyar cavab isə qab idi. Qab, 34 xal toplaya bilərdiniz. İkinci isə telefon cavabı idi. Telefonu da tez-tez sındırırlar. Ağlıma bu isə sizə 27 xal gətirə bilərdi. Bizim, bildiyiniz kimi, 42 xala ehtiyacımız var. Mümkünatı yoxdur. Yoxdur. Su 38-dirsə. Bəlkə ən populyar cavabı tapmasınız. Ya, sudan çox olacağını düşünmürəm. Yanğını ən çox elə su ilə söndürürlər. Aaa, düşünürsünüz. Akifin su deyəcəyini düşündüyüm üçün mən birbaşa parça elədim. Bilirdim ki, o su deyəcək. Yanğını nə ilə söndürmək olar sualını ünvanladım sizə. Siz dediniz ki... Parça. Parça. İkinci ən popülyar cavab, od söndürən. Xüsusi qurğular var, od söndürür, düzdür mü? Avtomobillərdə, evlərdə, şirkətlərdə olur bu. Neçə nəfər parça deyib? Diqqət ekrana. 6 nəfər. Ən popülyar cavab tamamilə doğrudur. Su cavabıydı, Akif bu cavabı səsləndirmişdir. Sizin ümumilikdə 164 xalınız var. Finalda qalib gələnmədiniz, amma ümumi oyunun qalibisiz. Komandanızın yanına, buyurun Qəzənfər. Hadi, hadi.
Bakı kəndləri komandası gördüyünüz kimi artık sertifikatsız dayanmışam. Səbəb isə bu sertifikatı qazana bilmədiniz. Amma çox yaxşı oynanadınız və sizin 256 manatınız var. Bəli. Müxtəlif elektronika və məişət texnikalarını əldə edə bilərsiniz. Sizə uğurlar, dərin təşəkkürlər ki, gəldiniz, iştirak etdiniz və ən əsası zövq verdi oyununuz. Dərin təşəkkürlər, Bakı kəndləri komandasıydı bu. Hörmətli tamaşaçılar, siz də İctimai Televiziyanın efirində Cəmaat Nə Deyir proqramında iştirak etmək istəyirsinizsə, bizə sarı gəlin. Mənə elə gəlir ki, ən maraqlı verilişdir. Razısınız? Bəli. Bravo, dərin təşəkkürlər və sağ olun.